Birleşmiş Milletler Təşkilatı 2015-2030-cu iller için Ümumdünya İnkişaf Strategiyasının hazırlanmasına başlayıb. Azərbaycan həmin proqramda gənclərin fikirlərini əsas götürüb. Paytaxtla yanaşı bölgə gənclərini narahat edən məsələlər, yeni ideyalar hazırlanaraq artıq Xarici İşlər Nazirliyinə təqdim olunub. Onların bəzilərini təhsillə bağlı problemlər narahat edir, digərlərini isə iş və kariyera. Azərbaycanlı gənclər gələcək inkişaf üçün bəzi sistemlərdə dəyişikliklərin edilməsini vacib sayırlar. Xaricə gedəndə tələbələr ilk öncə mədəni şokdan əlavə, yəni dil problemi ola bilər, onların yəni mühit problemi ola bilər ki, çaşqınlıq yaşaya bilərlər, təhsilə adaptasiya problemi ola bilər. Yəni bunları pillə-pillə hazırlamaq üçün belə bir qurum yaradılsın ki, gəncləri həmin təhsil sisteminə öncədən hazırlaşdırsın. Hansısa bir işə qəbul olmasın, yəni ali savadın olsun. Əgər mən bilirliyəm, mən bacarıqlıyam və hansısa bir təşkilatla mən uzun müddət çalışmışam, könüllü fəaliyyət göstərmişəm, bu heç bir şey dəyişmir. Buna daha çox qiymət verilməsini, dəyər verilməsini istəyərdim. Bakı, Lənkəran, İsmayıllı, Gəncə və Ağdamda gənclərin sosial problemləri və digər məsələlər sənəd şəklində toplanaraq adiyyatı qurumlara göndərilib. Gənclərimiz təbii ki, məşğulluq məsələlərindən toxunulubdur. Burada təhsil məsələlərindən toxunulubdur. İnklüziv təhsil və keyfiyyətli təhsil məsələlərinə, gender bərabərliyi məsələlərinə. Misal üçün, Lənkəranda keçirilən təlimlərə götürsək, burada erkən nigah məsələləri çox vacib bir yer almışdır və gənclərimiz təklif edir ki, bu məsələlərə dünya səpkisində də çox böyük bir diqqət ayrılsın. 2015-ci ildən sonraki davamlı inkişaf proqramında gənclərin fikirləri əsas götürülüb. Təkliflər Birləşmiş Millətlər Təşkilatına təqdim olunacaq. Zümrüd İbrahimova, Namiq Abdullayev,